Nie było. Allah ruhları çağırır. Ya şehitler kahramanlar var sen Allah. Adam bak. Bizler de eliyalarda değil. İnşallah. Bizim biləsi var da eliyalarda. Biləsi var da kahramanlar ya. Bir mini biləsi var da bu belə olmalıdır. Olar inşallah. Düz rayonun mərkəzindədir sen elə. Bu nə qəşəkdir. Alacalar gələr görür. Mərkəvlə çıxır görür. Bütün tərbiyyələri. Ama maşallah o da məşəldir yani. Valla bak. Şehitler olma zaten. Güzel bir yer, özür dilerim. Bu, bizim, ha? Güzel bir yer. Buna, yok, sen gelin olmalı, valla. Yok, bu yüzü yok. Geçen özü bularak bu polisleri zaptarlar. Ha, bırak koruyorlar, muhafizası var. Ha? Muhafizası var bu. Ha. Allah canım şey. Amin. Sen ben savaşıyorum. Günləri bilə suvarımızın qəhrəmanı Turan qardaşımızın anası ilə Cəllabat şəhidlər təbandı yox. Özümüzdə borcudur şəhidlər ziyarət edir. Bizim hamımızın borcudur şəhidlər təbandı olub və ziyarət etmək. Allah qoysa inşallah bilə suvarımızda da bu şəhidlər təbanı olar Allahın köməyindən. Çünki qəhrəmanlar diyarı bilə suvar olmalıdır. Mübarizlərin rayonu. Orxanların, Nihatların, Turanların, Elnurların, Sahillərin, Rahətlərin, Sarvanların saydıqca tutarmıyor bizim bu şəhidlərdir. Onların simasında cəm şəhidlərin şəkilləri olmalıdır. Bizlər olsa gözəl olur. İnşallah, inşallah, olar. Allahın köməyindən olar. Dediyim kimi al-hazırda cəmlə baxdırdı. Bu, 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 bu,